Gətir, ağrıların əlindən öpüm. Bircə o tərk etmir mənə dünyada. Məndən üz döndərən sabahlarımı tutub da saxlayır fani dünyada. Nədəndi hamıdan məni tez görüb, əhdimdə, andımda deyən düz görüb. Qorxma, çıxan deyil, məndən üz görüb, mənli ağrıların canı dünyada. Gah bir üzü dönmüş dostu bu ağrı, gah bir əzizimə qəsdi bu ağrı. İlahi, bir ömrə bəsdi bu ağrı, təkcə mən duyuram onu dünyada. Soyunsun libasın, tələssin adda. Doğulur gecəsi hələ gün adda. Misir, Əfqanistan, Fələstin adda. Axır ağrıların qanı dünyada. Qarabağ ağrısı uyuyur hələ. Mizanlar sir dolu quyudur hələ. Ağrı qamətidir, boyudur hələ. Ağrısız bir şair hanı dünyada? Ağrısız bir şair hanı dünyada? Hanı dünyada?